bəyərlər bu gün biz vergicilərin azaldılmasına görə tətbiq oluna biləcək maliyyə sanksiyaları haqqında danışacağıq. Ümumiyyətlə biz bilirik ki, hər bir vergi ödəyicisi hesabat dövrü üzrə vergi bəyannaməsini təqdim etməyə borcludur. Vergi bəyanamasının təqdim olunmamasına görə vergi ödəyisinə 40 manat məbləğində maliyyə sanksiyası tətbiq olunur təqdim olunmuş vergi bəyanaməsi vergi orqanı tərəfindən kameral yoxlama şəklində yoxlanılır. Ümumiyyətlə kameral vergi yoxlaması vergi məcəlləsinin 37-ci maddəsi ilə tənzimlənir. Qeyd edək ki, gəlir və mənfəət vergisə üzrə kameral vergi yoxlaması 60 iş günü ərzində həyata keçirilir. Lakin notariusların, yəni xüsusi notariusların və Vergi memənbəində tutulan vergilər üzrə kamerall vergi yoxlaması isə 30 iş günü ərzində həyata keçirilir. Gəlir və mənfəət vergisinin istisna olmaqla digər təqdim olunmuş vergi bəyannamələri üzrə kamerall vergi yoxlaması 30 iş günü ərzində həyata keçirilir. Bəs vergi ödəyicisi təqdim etdiyi vergi bəyannaməsində vergiləri az məbləğdə göstərmişdirsə Bu halda hansı hallar, hansı vəziyyətlər baş verir? Bu məndən uzaq. Ümumiyyətlə kameraal vergi yoxlaması elə bir yoxlamadır ki, bu belə deyək ki, yəni ödəyicilərə o qədər də maliyyə sanksiyaları tətbiq olunmur bu cür yoxlama zamanı. Və vergi orqanının təqdim etdiyi vergi bəyannaməsində uyğunsuzluqlar aşkar olunarsa, vergi orqanı vergi ödəyicisinə ya dəyikləşdirilmiş bəyanamənin təqdim olunmasını və yaxud daşı əlavə bir izahat sənəd məlumat tələb eləyə bilər. Və əgər vergi ödəyicisi təqdim etdiyi vergi bəyannaməsində vergiləri düzgün hesablamamışdursa, belə olan halda vergi orqanı tərəfindən vergilər hesablanır və ödəyiciyə 5 iş günü ərzində hesablamanın səbəbini özündə əks etdirən qərar göstərilir, göndərilir. Və həmin qərarda da vergi ödəyicisinin şikayət etmək hüquqları göstərilir. Ancaq əgər vergi ödəyicisi təqdim etdiyi vergi bəyannaməsi vasitəsilə vergidən yayılmışdırsa, yəni vergi məbləğini az göstərmişdirsə və bu cür hallar səyyar vergi yoxlaması tərəfindən aşkar olunarsa, deməli belə olan hallarda vergi ödəyicinə maliyyə sanksiyaları tətbiq oluna bilər. Təbii ki, əvvəl qeyd etdiyim hallarda, yəni kamerallı vergi yoxlaması zamanı vergicilərin az məbləğdə hesablanması və yaxud da ki səhv hesablanması aşkar olunarsa, bu halda vergi ödəyisinə maliyyə sanksiyası tətbiq olunmur. Ancaq səyyar vergi yoxlaması zamanı vergicilərin səhv və yaxud da ki az məbləğdə hesablanması aşkar olunarsa, bəli, belə olan halda vergi ödəyisinə vergi məcəlləsinin 58-ci maddəsinə əsasən maliyyə sanksiyaları tətbiq oluna bilər. Ə, tətbiq olunan maliyyə sanksiyasının miqdarı və həcmi nə qədərdir? Gəlin buna baxaq. Qeyd olunur ki, əgər vergi ödəyicisinin hesabatda ə, deməli göstərilən verginin məbləği ə, onun hesabatda göstərilməri olan vergi məbləğinden nəzərən ə, azaldılmışdırsa, ə, bu halda azaldılmış və ya hətta ki, yayındırılmış vergi məbləğinin 50 faizi miqdarında vergi ödəyisinə maliyyə sanksiyası tətbiq olunmur. Deməli, vergi ödəyiciləri vergi bəyannaməsində təqdim edəndə diqqətli olmalıdırlar, vergiləri düzgün və dəqiq hesablamalıdılar ki, bu cür hallarla üzləşməsinlər. Məsəl üçün, yəni maliyyə sanksiyasının məğzi nədən ibarətdir? Bu haqqda bir müəyyən bir misal üzərində baxaq. Məsəl üçün deyək ki, vergi ödəyicisi mart ayının 31-də gəlir vergisi bəyannaməsi təqdim etmişdir və vergi bəyannaməsində 5000 manat vergi məbləği hesabladığını göstərmişdir. Və belə deyək, qəmarial vergi yoxlaması tərəfindən heç bir uyğunsuzluq və ya xudaki dəqiqləşdirmiş hesabat tələb olunmamışdır. Ancaq vergi ödəyicisində həyata keçirilən növbəti səyyar vergi yoxlaması tədbirləri zamanı aşkar olunmuşdur ki, vergi ödəyicisi 31 mart tarixində təqdim etdiyi gəlir vergisi bəyannaməsində vergi məbləğlərini az göstərmişdir və aparılan yoxlama tədbirləri nəticəsində aşkar olunmuşdur ki, həmin dövr üzrə təqdim olunmuş vergi bəyannaməsində göstərilməli olan vergi məbləği 5000 manat yox, 8000 manat olmalıdır. Bəli, bu halda vergi ödəyicisi artıq 3000 manat vergi məbləğini yayındırmışdır və bu hal yoxlama nəticəsində aşkar olunmuşdur. Belə olduğu təqdirdə vergi dəicinə yayındırılmış 3000 manat vergi məbləğinin 50 faizi miqdarında maliyyə sanksiyası tətbiq olunur. Yəni vergi dərisindən bu halda həm yayındırılmış vergi məbləğinin özü, yəni 3000 manatın özü və o cümlədən 1500 manat maliyyə sanksiyası vergi dərisindən alınacaq, yəni tələb olunacaq. Və o cümlədən həm o 3000 manat vergi məbləğini də gecikdirdiyinə görə, ödəmə müddətini gecikdirdiyinə görə ə cəzishdirilən hər bir gün üzrə 3000 manatın 0.1 faizi məbləğində faizlər də hesablanacaq